Deyir, yazıcılar 128 MB həcmə malik olan raster formalı qrafik təsvirdə yalnız aşağıdakı dəyişikliklər etmişdir. Neyini? Təsvirdə istifadə olunan palitranın rəng sallanmalarının sayını 4 dəfə az olan palitrinlə əvəz edib. Əla. En boyu piksel sayı 8 dəfə azaldı, uzunluq boyu piksel sayı 2 dəfə artdı. Bu dəyişikliklərdən sonra nə olub? Təsvir informasiya həcmi 30 MB olub. Deyir, ilkin vəziyyətdə istifadə olunan rəng palitrasında olan çalarların sayını tap. Gəlin tapaq. Baxın. Necə yazacaq? Birinci nəyi bilməliyəm? Təsvirdə istifadə olunan palitranı daki rənglərin sayını 4 dəfə azaldanda nə baş verir? Gəlin birinci bu müşahidə eləyək. Tutaq ki da, məsəl üçün deyirəm, əvvəl 256 dənə rəng salar var idisə, mən bu azaltdım, elədim 4 dəfə azaldanda 256-nı eləyir neçə? 64, düzü. Elədim 64 rəng salarlı palitra. Görək nə baş verdi? 256 olanda hər bir pikselin həcmi 8 bit idi də, düzü. Razısınız? En uzunluq həcmə təsir edir. Bəli, edir. Edir. Deyəcəm. Oldu 8 bit. Bunu 4 dəfə azaldandan sonra 64 rəng salarlı palitraya keçəndən sonra 64 dən fərqli vəziyyəti 6 bitdə hesablaya bilirəm. 6 bit. Fikir verdisə, rəng salarlarının, baxın, tutaq ki, bu palitradır. Palitra. Buradakı palitrada olan rəng salarlarının sayını 4 dəfə azaltmaq, 4 dəfə az olan palitraya keçmək bizə bit miqdarın 2 vahid, 4 vahid daha doğrusu bir dəqiqə, sifət ayləmə yox, 2 vahid azaltmaq deməkdir. Baxın, diqqətli olaq. Əgər 4-ə bölüb eləsəydik, səhv eləyəcəkdik. Niyə? Çünki bizdə düstur necədir? Qrafik informasiyanın həcmini necə tapırıq? Web qrafik bərabərdir, yəni həcm bərabərdir. Piksel sayı npx deyək, vurulsun bir pikselin həcmi vpx. Vpx nədən asılıdır? Rəng palitrasından. Bu bit miqdarıdır da, düzdür? 256 rəng çalarlı palitrada olanda 8 bit idi. Amma 4 dəfə az olan, rəng çalarların sayı 4 dəfə az olan palitraya keçəndə oldu 6 bit. Deməli, rəng çalarlarının sayını 4 dəfə azaltmaq, vpx-nı 2 vahid azaltmaq deməkdir. İndi bunu n-dən asılı formada ifadə eləsək, n rəng çalarlı palitrada, ya n deməyək, rahat olsun deyə, 200 n rəng çalarlı palitrada bizim bir pikselimizin həcmi n biti, də düzdür? Razısınız bu dediyimlə? Bəli. Əla. Onda belə çıxır ki, bunu 4 dəfə azaldanda 200 n-i 4 dəfə azaltmaq, 200 n-i 2/2-yə bölmək deməkdir, düzdür? N-i ümumilikdə 2 vahid azalmış olacağım. Bu riyaziyyatdan bilirik ki, bölmə çıxmaq deməkdir. n-2 olacaq. Onda bu da n-2 bit olmuş olacaq da, düzdür? Aha. Aha, deməli burada yadigar gəlib təsvirdə istifadə olunan palitranın rəng çalarlarının sayını 4 dəfə azaldanda bu vpx-nı 2 vahid azaltmış oldu. İlkin haldakı gəlin, ilkin hala V1 deyək. V1 n vurulsun vpx idisə, bu 128 MB idisə, V2-də neynədir? Gəldi vpx-nı 2 vahid azaltdı. Sonra nə iş gördü? En boyu piksel sayını 8 dəfə artırdı. Hə, piksel sayını dəyişir də, buradakı npx-nı dəyişir də, düzdür? En boyu 8 dəfə artıranda piksel sayı 8 dəfə artır. 8 dəfə artır. Uzunluq boyda 2 dəfə. Daha doğrusu en boyu 8 dəfə azaldır. Piksel sayı 8 dəfə azaldı. npx bölündü 8-ə. Amma uzunluq boyda 2 dəfə artırır, npx vurulur 2-yə. Ümumilikdə 2 ilə 8 ixtisar gedir. Bizim piksel sayımız 4 dəfə azalmış olur. npx da 4 dəfə azalmış olur. Razısınız? Bəli. Bəli. Əla. Bəli. Əla. Yəni təsir eləyir Fatıma. İndi bax. Hadi, bu davam eləyirəm. Bunu eləyəndən sonra nə olub? Təsvirin informasiya həcmi 30 MB olub. 30 MB olub. Heç nə. İndi sistem tənlik həll eləyəcək. Nisbətlə baxa bilərik.
bunun buna nisbəti eyni dəyişənlərdə bunun buna nisbətinə bərabərdir. Bu nisbət kimi bax, yəni səliqəli yazıram. N px vur v px bölünsün n px böl 4 vurulsun v px minus 2 bərabərdir 128 mb bölünsün 30 mb-ya. Düzdür? İndi sıralama aparam. Empxlar getdi. 4 qalxdı yuxarı. 4 qalxdı yuxarı. Oldu 4 vpx. Gəlin vpx-ya x deyim. X-nə əvəzləyə gedək də rahat olsun. 4x. Bunu x-nə əvəzlədim elə. Buna x dedim. 4x bölünsün x minus 2 bərabər oldu 128 mb bölünsün 30 mb-ya. Əl. Gəlin indi çarpaz bıraq həll edək. 4 ilə 128 nə yaparaq? Hə, 4 ilə 128-i də apardım. Neçə elədi? Deməli 128-i 4-ə böldüm, elədi 32. 32. Heç yazaq belə onda. 30 mb vurulsun x bərabərdir. Bu da 32-dir. 2 üstü 5 x minus 2 mb-ya. Bu da vururam at. Gəl biraz ixtisar aparaq. 2 aparaq 15. 1 isə 2 aparıram hər tərəfi. Burada olur 15 mb düzdür. Vurulsun x. Bərabərdir 2 üstü 4 vurulsun x minus 2 mb-ya. Hər bir addıma ardıcıl yazıram ki, sadəcə beynimizdə bir sual qalmasın heç bir yerində. İndi vururam, açıram bunu içəri. Nə olur? 15 mb vurulsun x bərabərdir 2 üstü 4x 2 üstü 4x mb çıxılsın nə? 2 üstü 5 mb. İndi bunu bu tərəfə, bunu bu tərəfə keçirirəm. 2 üstü 4 16-dır. 16x megabaytdan çıxacam 15x megabayt. Qalacaq x, düzdür? X mb. Bərabər nəyə? 2 üstü 5 mb-ya. Razısınız? Bəli. Əla. Bəli. X megabaytları da apardım. X qaldı 2 üstü 5. İndi baxın. X-i nə ilə işarə eləmişdik? Vpx, düzdür? Vpx-ını tapdım ki, bu 5. 2 üstü 5, düzdür? Yəni 32. Piksel Vpx nədir? 1 pikselin həcmidir. 1 palitradan. 1 pikselin həcmi. 1 pikselin həcmi 32-dirsə, yəni 32 bitdirsə. Nəyimi bunlar ixtisar eləmirik? Elədim. Prosta axıra saxlamışam. İndi bax, bilirsən niyə? Onu niyə axıra saxladım? Çox uşaqların başı qarışırkən mən əslində bunu direkt ixtisar eləmək yerinə belə bir şey eləmək daha yaxşı olardı. Nə? Mıbıları çevirirəm birinci bitə. Olur burada 2 üstü x vurulsun 2 üstü 23 bit. Burada o da olur 2 üstü 5 vurulsun 2 üstü 23 bit. Mən 2 üstü 23-ləri ixtisar aparıram. X-i saxlayıram ki, x bit bərabərdir. Bərabərdir 32 bitə. Yəni x-in 32 bit olduğun, bit miqdarı ilə olduğun rahat görək. Aydındır? Çox uşaqların başı burada qarışır ona görə. X-in 2 üstü 30, daha doğrusu 2 üstü 5 bit, yəni 32 bit olduğunu tapdım. İlkin həcmdə, ilkin bu palitrada olan piksellərin daha doğrusu bir pikselin həcmi də bu. İndi bizə nə deyir? Bu təsvirin ilkin vəziyyətində istifadə olunan palitradakı rəng salarlarının maksimal sayı. Mən də tapdım ki, bunun ilkin vəziyyətində, ilkin palitrada bir pikselin həcmi 32 bit idi. 32 bitdə də biz 232 fərqli vəziyyət kodlaşdıra bilirik. Maksimum yəni 32 dənə, 232-dən fərqli rəng saları ola bilər. Aydın oldu, cavabım oldu Y variantı.